Onu izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Ermənistan baş naziri Nikol Paşinyanın Rusiya prezidenti Vladimir Putinə 1 saatda 2 dəfə zəng vurmasının detalları məlum olub. Axaras xəbər verir ki, bu barədə Hürriyyət yazıb. Məlumata görə Kəlbəcərdəki qızıl yataqları ilə bağlı Ermənistanda yaranan böhrandan narahat olan Paşinyan Putinə 2 dəfə ardıcıl zəng vurmaq məcburiyyətində qalıb. Onun Vladimir Putin'dən 10 noyabr tarixli 3 tərəfli razılaşmaya yenidən baxılmasını xahiş etdiyi bildirilib. Qeyd edək ki, Ermənistan hökuməti telefon danışığı ilə bağlı yaydığı açıqlamada üç tərəfli sazişin müzakirə edildiyini və sərhədlərin düzgün çəkilməsi, Laçın dəhlizindəki vəziyyət, sülhməramların fəaliyyəti və gürovların dəyişdirilməsi kimi məsələlərə toxunduğu bildirilmişdir. Qarabağ haqda 10 noyabr razılaşmasından sonra Azərbaycanda insanları narahat edən məsələlərdən biri də separatçıların liderinin sülhməramların komandirləri ilə şəkil çəkdirməsi. Onlarla görüşlərdə separatçıların bayrağının qoyulması Aray Karturyanın Moskvaya səfər etməsidir. Bu kimi hallar təhlükəli siqnallar hesab oluna bilərmi? Deputat Fəzail Ağamal deyib ki, o SSR və Rusiya müstəmləkəçiliyinə qarşı mübarizə aparan şəxs olub və bugün də mövqeyində qalır. Lakin biz bugün mövcud olan situasiyada xalq olaraq Rusiyanın sülhməramlılarının üzərinə getməli deyilik. Bunu buraxmalıyıq ölkə prezidentinin diplomatik məharətinə və onun atdığı addımları dəstəkləməliyik. Mən parlamentdə də bildirdim, bizim qələbəmizi təmin edən başlıca şərtlərdən biri xalqımızın həmrəyliyi ilə bütövlüyü oldu. Xalqımız dövləti və Ali Başkomandanı ilə bərabər oldu, ona görə də bizi heç cür daxildən parçalaya bilmədilər. Cəmiyyət bütöv olduğundan ordu arxayın idi ki, onun ailəsi problem xaos içində deyil. Odur ki, ordu irəli getdi, qələbə qazandı. Ona görə biz bu mövqeyi saxlamalıyıq. Mənim bir mənalı mövqeyim odur ki, ölkə prezidenti verdiyi bütün sözləri tutub, arxasında dayanıb. Separatçılara gəldikdə ola bilsin ki, təhlükə görüntüsü yaradır. Mənim özüm də buna baxandan narahat oldum. Gördüm ki, Rusiya generalı separatçı və quldur Artunyanla foto çəkdirib və o fotoda separatçıların əski parçası da var. Artunyanın Paşinyanla son dəfə görüşündə həmin bayraq yox idi. Onun Moskvaya niyə getməsinə gəlincə, ola bilsin ki, tapşırıqlar almağa gedib, amma istənilən halda Ermənistan özünün faşist düşüncə siyasətinin hansısa formada ifadə etməyə cəhd edərsə, cənab prezidentin dediyi kimi 10 qat cavabını alacaq. İnsanlarımız bu məsələdə arxayın olsunlar. Nəhayətdə, mənim gümanlarıma görə Rus sülhməramlıları 5 il orada qalası deyil. Fəzail Ağamalının proqnozuna görə bütün məsələlər qaydaya qoyulduqdan sonra mümkündür ki, maksimum 15-20 min əlsiz ayaqsız erməni oraya gəlib yaşamaq istəsin. Onlar filtrasiyadan keçdikdən, Azərbaycan vətəndaşı kimi yaşamaq imkanı əldə etdikdən sonra görəcəklər ki, normal münasibətlər çərçivəsində yaşamaq mümkündür. Bu zaman Azərbaycan məsələ qaldıracaq ki, Türk qardaşlarımız da daxil olmaqla sülhməramlıların burada qalmasına ehtiyac yoxdur. Beləliklə, bütün sülhməramlılar Azərbaycanı tərk edəcəklər. Mən bunu gözləyirəm, bu tamamilə real proqnozdur. Ona görə də gəlin hadisələri qabaqlamayaq, əksinə prosesləri izləyək. Fövqəladə hadisə baş verməsə, Ermənistan dekabrın 1-də Laçını Azərbaycan ordusuna təhvil verməlidir. Üç tərəfli razılaşmanın 6-cı bəndində deyilir ki, Laçın koridoru Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək. Bununla belə Şuşa şəhərinə toxunmayacaq Laçın dəhlizi Rusiya sülhməramlı kontingentinin nəzarəti altında qalır. Oxu24.com xəbər verir ki, tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da həmin marşrutun mühafizəsi üçün də Rusiya sülhməramlı kontingentinin yerləşdirilməsi nəzərdə tutulur. Bu deməkdir ki, xoşumuza gəlsə də, gəlməsə də, yaxın 3 ildə Azərbaycan vətəndaşları və Qarabağda yaşayan erməni əhali Laçın yolundan birgə istifadə etməlidirlər. Burada heç bir alternativ yoxdur. Məlumdur ki, İrəvandan Xankəndiyə gedən ən qısa yol Laçın dəhlizindən keçir. Burada bir mühüm məqama da aydınlıq gətirmək lazımdır. Razılaşmada deyilir ki, Laçın koridoru Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək və bununla belə Şuşa şəhərinə toxunmayacaq. Qarabağ Ermənistanla birləşdirən yola bələd olmayanlar bu məqamla bağlı bəzi haqlı suallar verirlər. Şuşaya toxunmayacaq razılaşması nə deməkdir?
Məlumat üçün deyək ki, İrəvandan Xankəndiyə getmək üçün Şuşa şəhərinə daxil olmağa zaten ehtiyac yoxdur. Bu Sovet dönəmində də belə idi. Yerli əhalinin alt yol dediyi yol Laçın istiqamətindən gələn Şuşanın girəcəyindəndir. Xankəndindən İrəvana gedənlər Şuşaya daxil olmağa ehtiyac duymurdular. Amma bildirək ki, alt yol istifadə edənlər həm Ermənistana gedənlər, həm Xankəndiyə gələnlər faktiki Şuşanın inzibati ərazisindən keçirlər. 10 noyabr anlaşmasında Şuşaya toxunmayacaq deyəndə məhz söhbət ondan gedirdi ki, ermənilərin bu tarixi şəhərimizin içərisinə daxil olaraq Laçın yoluna çıxması qadağan. Hələ dinc dövrlərdə ermənilər Şuşada işləri olmasa heç vaxt şəhərin içindən keçərək Laçın yoluna istiqamətlənməzdilər. Amma burada bir maraqlı məqam da var. Bu, Xankəndi-Şuşa arasında 11 kilometrlik məsafənin kimin nəzarətində olması ilə bağlıdır. Şuşa ilə Xankəndini birləşdirən 7 dolama deyilən yol Şuşanın inzibati ərazisi sayılır. Şuşanın işğalına dək bu yol Azərbaycanın nəzarətində olub. İndi Xankəndi Ağdam yolu bağlıdır. Şuşa isə alternativ yol çəkilişinə başlanılıb. Belə olduğu halda Xankəndindən gedən həmin 11 kilometrlik ərazinin də sülməramların nəzarətində olacağı aydınlaşır. Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında yerləşdirilən infoqramda da görünür ki, Laçın koridorundan Şuşanın girişinə dək sülməramların altı nəzarət postu qurulub. Noyabrın 27-sində olan rəsmi məlumata görə sülməramlar Laçın koridorunu nəzarətə götürəndən bu yolla Xankəndiyə 24 avtobus və 201 avtomobil keçib. Amma həmin 11 kilometrlik məsafədə neçə post qurulduğunu təəssüf ki, infoqramda müəyyənləşdirmək mümkün olmur. Amma Rusiya Müdafiə Nazirliyinin sülməramlarla bağlı yaydığı rəsmi məlumatdan çıxan nəticə budur ki, sülməramlı hərbi polis bölmələri Laçın dəhlizindən Xankəndiyə gedən yola bütün marşrut boyu nəzarət edirlər. Şuşaya alternativ yol çəkildiyi və Xankəndi Ağdam yolunun açılmasının hələ gündəmdə olmadığı üçün 11 kilometrlik dolamaların əslində bizim üçün xüsusi strateji əhəmiyyəti qalmır. Çəkilən yolun ilkin projekti də onu deməyə əsas verir ki, Azərbaycanın işğaldan azad olmuş Füzuli, eləcə də Hadrut daxil olmaqla Xocavəndin bir hissəsi də məhz bu yoldan istifadə edərək Şuşaya və əksinə hərəkət edə biləcək. Amma şübhəsiz, sözü gedən dolamalarda Azərbaycan ordusunun ən azı müşahidə postlarının nəzarətində olacaq. Jurnalist Andrey Baradulin də Rudus.ru layihəsi üçün hazırladığı reportajda Laçın yolundakı son vəziyyətdən bəhs edib. Bildirib ki, indiki Rusiya ordusunun azı 10 blok postundan keçməklə və erməni polisinin nəzarəti altında Ermənistandan Dağlıq Qarabağa gedib gəlmək mümkündür. Bu yolda trafik son ay yarımla müqayisədə xeyli canlanıb. Məsələ bundadır ki, indi Dağlıq Qarabağa aparan iki yoldan biri açıq. Noyabrın 24-dən 25-nə keçən gecə Azərbaycan Vardenist-Mardakert yoluna nəzarəti tam ələ aldı, reportajda deyilir. Rusiyalı jurnalist qeyd edir ki, şimal yolunun bağlanmasından sonra ermənilər Türkiyə və Azərbaycan bayraqlarının üstəlik latın hərfləri ilə yazılmış Şuşa sözünün yanından ötüb keçməlidirlər. Jurnalist daha sonra yazır, ermənilərin həyat yolunun bir hissəsi sözün əsl mənasında Azərbaycan əsgərlərinin mövqeyi ilə kəsişir, hündür hasarın arasından onları görmək olur. Lakin burada təxribat və ya münaqişələr baş verməyib. Şuşadan çıxışda qurulmuş blok posta məsul olan Azərbaycan zabiti də bunu təsdiqləyir. Ha belə zabit qeyd edib ki, Azərbaycan əsgərləri gözləyirlər. Artıq dekabrın 1-də Qarabağa gələn canıb yolu onlar üçün də açıq olacaq. Jurnalist belə bir sual verir. Erməni Qarabağına aparan yeganə yolda dinç sakinlər və Azərbaycan ordusunun məsələn Şuşa qarnizonuna gedən hərbi texnikası necə bir yerə gedəcək? Razılaşaq ki, maraqlı sual aldı.